Repressiyalar və işgəncələr əleyhinə komitə bugün Müsavat Partiyasının mənzil qərargahında 2018-ci il gəncə hadisələrinə həsr olunmuş tədbir keçirib. İclasın əvvəlində məlum olub ki, müttəhimlərdən biri Aydın Qurbanov həbsxana xəstəxanasında vəfat edib. İştirakçılar onun xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Hüquq müdafiəçisi Oktay Gülalıyev 2018-ci il gəncə hadisələri, terror, təxribat və ya ictimai etirazlar, reallıqlar və uydurmalar adlı hesabatı təqdim edib. Mənsubları, hörmətli keçmiş siyasi məhbuslar və onların ailələri, hamınızı bir daha salamlayırıq və çox təəssüflər olsun ki, biz bugünkü toplantımıza çox bir bədbi notlarla başlayırıq. Rövşən bəyəndə qeydlədiyi kimi, bu günləri gecə saatlarında gəncə məhbuslarından biri, sizin hamınızın tanıdığınız və son zamanlar davamlı olaraq onun səhətinin ağır olduğunu bildirərək azadlığa buraxılmasını təkidlə tələb etdiyimiz Aydın Qurbanov dünyasını dəyişib. Allahdan bizə rəhmət diləyirik və eyni zamanda mən qeyd etməyi özümə borc bilirəm ki, Aydın Qurbanovun ölümünə görə birbaşa bugünkü hakimiyyət məsuliyyət daşıyır. Hakimiyyət onu şərləyib, naxdan həbs etdi, ağır işgəncələrə məruz qoydu və Aydın Qurbanov bu işgəncələrin nəticəsi olaraq dünyasını dəyişdi. Biz bunu qeyd etməliyik, bildirməliyik və bu günləri o dəfn olunur, Allah ona rəhmət eləsin və məndə olan məlumata görə bizim bir çox valideynlər də həmin onun dəfn mərasimində iştirak etdiyinə görə bugünkü toplantıya qatıla bilmirlər. Amma mən çox istəyərdim ki, ölkə ictimaiyyəti bu hadisəyə biganə qalmasın. Növbəmizi gözləməyəcəyim. Gəlin, hər bir şəxs öz vətəndaşlıq borcunu yerinə yetirib, öz haqqını tələb etsin. Rövşən bəyində qeydlədiyi kimi, repressiya və işgəncələrlə komitə olaraq biz gəncə hadisələrlə bağlı hesabat hazırlamışıq və həmin hesabat burada bizim qarşımızdadır. Mən bu hesabatı, deməli, sizə göstərmək istəyirəm, bu hesabatdır və hesabatda gəncə hadisələrlə bağlı topladığımız demək olar ki, xeyli məlumatlar əks olunur. Bu məlumatlar gəncə hadisələrinin baş vermə səbəbi, hadisələrin gedişi, hadisələrin təfərrüatı, nəticələri, onun yaratdığı fəsadlar haqqında ətraflı bilgilər burada əks olunur. Hədərlə komitənin üzvləri, həm də digər ictimai siyasi fəallar iştirak etdi və üst-üstə biz 70-dən çox ən azından bu məhkəmə prosesində iştirak etdik və orada baş verənlərin daha yaxından tanış olduq. Nə göründü? Göründü ki, orada qətlin baş verməsi açıq-aşkar öz əksini tapdı. Mən burada bir detallar haşiyə çıxıb bildirim ki, məhkəmədə ifadə verən Gəncə və Kəpəz rayon polis idarəsinin yüksək rütbəli əməkdaşları bildirdilər ki, iyul ayın 10-da Gəncədə belə bir ixtişaşın olacağı, mitingin keçiriləcəyinə dair bizdə məlumat var idi. Rəhbərlik bizi idarəyə yığdı və bizi məlumatlandırdı. Eyni zamanda təlimat verildi ki, Gəncədə ixtişaş gözlənilir və polis hazırlığı vəziyyətinə gətirildi. Siz təsəvvür edirsiniz nə deməkdir bu? Deməli, polisdə öncədən belə bir məlumat olur. Amma hadisə günü İyul ayın 10-dan başlayaraq polislərdən bütün silahlar, hətta tab silahlar təhvil alınır. Yani o başı başına gedir, qışqırır, orada müəyyən şuarlar səsləndirir və necə meydana girmişdi, o şəkildə də rahat meydanı tərk edir, əlində xəncərdə meydanı tərk edir. Elin Abdoğlu'nun anası Hüseynova Sevinc. Əlavə olaraq onu demək istəyirəm ki, Zakir Qaraoğlu'nun qəbuluna biz valideynlər getmişdik. Getmişdik ki, öz dərdimizi söyləməyə və ümid elədik ki, bəlkə bizim dərdimizə şərik ola və ölçü götürülər öz tərəfindən. Lakin Zakir Qaraoğlu bizim hamımızı yox, 3-1-5-1 qəbul elədi və mən daxil olanda ora 4 valideynlə daxil oldum. Heç biz əyləşməmiş, Zakir Qaraoğlu sanki bizi dinləməyə yox, öz fikrini bizə bildirməyə gəldi. O elə ağzını açan kimi dedi ki, bu hadisədə tutulan uşaqların hamısı cinayətkardır, hamısının əməlində cinayət var, heç bir uşaq orada elə belə tutulmuyubdur və heç bir uşağa orada işgəncə verilmirdi. Bir şillə belə olsun heç kimə vurulmurdu. İşgəncə ilə bağlı mənə heç nə demeydi. Kimin nəzəsi varsa qoyun, kimin sözü varsa 2-3 dəqiqə mənim vaxtımı almadan sözünüzü deyin, gedin. Çünki 30-35 nəfər hələ mənim qəbul edəsi adamlarım var. 30-35 nəfər elə ora ən çox gəncə hadisəsi ilə bağlı valideynlər, dərdli valideynlər yığışmışdır, getmişdir. Mən buradan ünvanlanıram Zakir Qaralı mə? Demək istəyirəm ki, Zakir Qaralı.
100 nəvələ kimi valideynlər evladların ağzından bu sözləri eşidirlər də. Hamısı eyni ağızdan, eyni sözü deyirlər. Çatdıracaq, biz prezident aparatında dəfələrlə etmişik ki, prezident bizi qəbul eləsin, valideynlərin, anaların səsinə qulaq asın, sözünü dinləsin. Biz bu ölkənin vətəndaşı deyilmi, biz başqa ölkədən gəlməmişik, biz də Azərbaycan vətəndaşıyıq. Qarı Yusufov gəldi, Zakir Qarov gəldi, dedi ki, siz tərbiyyəsiz uşaqlar böyüdürsünüz. Biz necə uşaqlar geçsinlər, bunlar maraqlanır. Əgər doğrudan araşdırırsınızsa, gedin örgənin görün bu uşaqların əxlaqında, tərbiyyəsində hansının bir qüsurları var. Hər sırada yatmıyıblar, cinayət işlətmiyiblər. İşlətməyə siz bunları cinayətkar edirsiniz. Bir il içəridə yatırlar. Bunlara azadlıq yerə deyirəm. Bizim son sözümüz bunlara bəraət verilsin. Azadlığa çıxartsınlar. Hamısının evində, burada nişanlı olan var, bir nişanlı qaytardı, evli olanlar var, boşanıblar. Mənim şəxsən yenə deyirəm, gəlinim oturub həyat yoldaşının yolunu gözləyir. Başqa gəlinlər də var onun kimi. Qaracaqlı, mərfətli, namuslu, qeyrətli. Bunları niyə sahibsiz, başsız qoyursunuz?